Xəbər verdiyimiz kimi, bugün Prezident İlham Əliyevin imzaladığı əmək pensiyacılarının sosial müdafiəsi sahəsində əlavə tədbirlər haqqında sərəncama əsasən sığorta prinsipi ilə pensiya alanlara 2022-ci il üzrə 200 manat məbləğində maddi yardım veriləcək. Yeni Avaz.com xəbər verir ki, sözü gedən yardımın nə vaxt veriləcəyi açıqlanıb. Həmin vəsait rüblər üzrə bölünməklə pensiyacılara ödəniləcək və ilkin ödəniş fevral ayının pensiyaları ilə birgə veriləcək. Bu həftə ərzində yeni artımlarla birgə pensiyaların ödənişinə başlanacağı bildirilir. Qeyd edək ki, yeni sərəncam COVID-19 pandemiyasının, habelə beynəlxalq bazarlardakı qiymət artımlarının ölkə daxili inflyasiya və əmək pensiyacılarının sosial rifahına mənfi təsirlərinin yumşaldılması məqsədinə xidmət edir. Hazırda Azərbaycanda pensiya yaşının azaldılması məsələsi gündəmdə deyil. Yeni Avaz.com reporta istinadla xəbər verir ki, bunu Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin tabeliyindəki Dövlət Sosial Müdafiə Fondunun sədri Himalay Məmişov deyib. Onun sözlərinə görə araşdırmalar ölkədə orta ömür uzunluğunun 77 yaşdan çox olduğunu göstərir. Hətta pensiyacılarımızın yaş həddi də həmin rəqəmin üzərindədir. Bunlar nəzərə alınmaqla pensiya yaş həddinin azaldılması planlaşdırılmır. Hətta hazırda dünya təcrübəsində pensiya yaşının 65-dən yuxarı qaldırılması və onların əmək bazarında saxlanılması məqsədi uyğun hesab edilir.